Deməli, bugün biz artıq tablar haqqında danışacağıq. Keçən dərsimizdə, yəni biz ümumi məlumat vermişdik ki, tablar neçə qrupa bölünür, demişdik əsas tablar və köməkçi tablar. Və bugün isə əsas tabların bir hissəsini artıq öyrənəcəyik. Köməkçi tablar isə, belə deyim, hər hansı bir obyekti əlavə edəndə gələn tablardır deyə, yəni o obyektlərlə işləyəndə artıq o köməkçi tabları da öyrənmiş olacağıq. Deməli, bugün danışırıq fail menüsündən, bir də home tabından. İndi danışaq fail menüsündən. Yenə failə niyə tab demirik? Çünki fail digər tablardan fərqli olaraq ayrıca bir menü kimi açılır. Və fail menüsündən arxa planda yerinə yetirilən əməliyyatları tənzimləmək olar, yəni parametrləri tənzimləmək olar. Bu nə deməkdir? Yəni ümumi sənədlə bağlı parametrlər, ondan sonra ümumi proqramla bağlı parametrlər hamısı faildan tənzimlənəcək. Ona görə failə bəzən backstage deyirik. Yəni arxa planda işləyən bir sahədir. Deməli, fail menüsü hansı əmrlərdən ibarətdir? Birinci bu haqda ümumi məlumat verim. Deməli, fail menüsündə home, new, open, sonra info, save, save as, history, print, share, export, sonra transform, close, account, feedback, options kimi əmrlər yer alır və bu əmrlər haqqında mən tək-tək məlumat verəcəm. Deməli, birinci danışaq home haqqında. Uşaqlar, buradakı home əmri ilə home tabını qarışdırmırsınız. Gördüyünüz kimi tamam fərqli əmrlər saxlayır üzərində. Məsələn, home tabı faildakı home-dan tamam fərqli əmrlərə sahibdir. Ona görə bunları başdan deyim ki, bir-birindən qarışdırmayın. Sadəcə olaraq home əsas əmrləri və proqramla işə başlayan zaman yerinə yetiriləcək əmrləri özündə saxladığı üçün həm əsas tabımızı home adlandırıblar, həm də ki, fail menüsündə də sumaya görə açılan pəncərəni də home adlandırıblar. Deməli, home-dan yerinə yetirilən əməliyyatlar hansılardır? Home-dan new hissəsindən biz həm yeni sənəd yarada bilərik, recent bölməsindən isə son istifadə edilən sənədlərə baxış keçirə bilərik. Yəni, bu şəkildə istifadə edilir home əmri. Deməli, buradan new əmrində more template-dirsə, artıq biz direkt new pəncərəsinə keçid etmiş olacağıq. Çünki home-da sadəcə sürətli formada keçid üçün bir neçə sadə şablon və boş sənəd qeyd edilir. Amma biz daha çox şablonla işləmək istəyiriksə, bu zaman new bölməsinə keçirik və burada həm Office, yəni Microsoft Office-in bizə təklif etdiyi şablonlarla, həm də öz fərdi şablonlarımızla tanış ola bilərik və onları istifadə edə bilərik. Deməli, uşaqlar, recent bölməsində olan fail sayı isə maksimum 50 dənə olur. Yəni, 1 ilə 50 arasında dəyişir və maksimum həddi də dediyimiz kimi 50-dir. New hissəsindən də dedik, boş sənəd yaratmaq və yaxud da müəyyən şablon əsasında sənəd yaratmaq olar. New əmrinin qısa yolu Ctrl-N-dir. Elə adına da uyğundur. Ctrl-N yeni sənəd yaradacaq. Sonra gəldik Open bölməsinin əmrinə. Open vasitəsilə biz yaddaşda olan fayllarımıza keçid eləyə bilərik. Bunun üçün Open pəncərəsinə keçid etsək, qarşımıza belə bir pəncərə çıxır. Buradan Document bölməsindən istifadə etdiyimiz fayllara və uyğun olaraq həmin faylların yerləşdiyi qovluqlara baxmaq olar. Yenə də buradakı sənəd və qovluq sayının maksimal sayı 50 dənədir. Eyni Home-dakı Recent bölməsində olduğu kimi. Və Browse desək, qarşımıza Open Dialog pəncərəsi çıxacaq. Open Dialog pəncərəsindən biz istədiyimiz qovluğu və həmin qovluq daxilindən uyğun faili seçərək aça bilərik. Və uyğun seçdiyimiz failin açılması üçün bir neçə alt parametr var. Open əmrinin alt əmrləri. Bunlarla tanış olaq. Məsələn, bir dənə obyekt seçirəm, fail seçirəm və o fail üçün faili necə açacağımı müəyyən edə bilirəm. Yəni, fail üçün açma üsulu təyin edə bilərsiniz. Open read-only, yəni oxu rejimində açır. O zaman siz sənəd üzərində dəyişiklik edəcəksiniz. Sadəcə olaraq bu dəyişikliyi sənəd üzərində yadda saxlaya bilməyəcəksiniz. Yəni sənəd üzərində deyil, yeni bir sənəd üzərində yadda saxlamış olacaqsınız. Open as copy sənədin özünü yox, onun kopyasını yaradır və bu şəkildə açmaq üçün istifadə edilir. Open in browser, deməli, browserdə hər hansı browserdən istifadə edərək sənədimizin, faylımızın açılmasını təmin edir. Open with Transform faylı əvvəlki versiyalarına çevirərək açır. Open in Protect View qoruma rejimində açır. Uşaqlar, Protect View rejimində açılmış fayl üzərində heç bir dəyişiklik etmək mümkün deyil. Yəni, bu faylı siz açacaqsınız, amma sadəcə, belə deyim, oxuya biləcəksiniz, heç bir dəyişiklik edə bilməyəcəksiniz.
Aydın oldu mu? Hemen sonra tamamen nöbeti emirler hakkında. Burada bir tane kaldı. Open and repair. Bu zaman bu ise senelden evvelki versiyalarını senette berpa etme için istifade edilen bir emirdi. İstifade ederek açma su istifade edilen emirdi. Yaş open emrinin kısa yolu nedir? Open emrinin kısa yolu kontrolü veya da çok adamın bilmediği bir üsulu daha var. O da kontrol F12'dir. Yani bu üsullarla bir yaddaşdaki senede keçid edə bilərik. Sonra keçə info bölməsi haqqında danışmalı. Info bölməsindən biz, belə deyim, sənəd haqqındakı məlumatlara baxa bilərik. Sənədi kim yaradıb, sənədin ölçüsü nə qədərdir, sənəd üzərində nə qədər işlənilib, yəni sənəd üzərində keçirdiyimiz vaxt, yaradılma tarixi, bu kimi parametrlərin hamısına baxmaq mümkündür. Sonra bir de info bölmesinden, pratik doküman sayesinde biz senedi muhafiz edə bilərik. Senedi necə muhafiz edə bilərik? Senedi elə eləyə bilər ki, sənəd sadəcə oxunuş üçün açılsın. Yəni sənədin redaktəsinə məhdudiyyət qoya bilərik. Və yaxud da redaktəyə və sənədin açılışına parol qoymaq olar direkt. Yəni həm açılış üçün, həm də redaktə üçün artıq parol tələb olunacaq və bu şəkildə istifadə edilən əmrlərdir. Deməli, sənədin mühafizəsi hələ ki hardan yerinə yetirilə bildi? Infodan yerinə yetirilə bildi. Sonra burada əlavə olaraq check for issues bölməsindən belə deyim, görmə qüsurları qüsurlu insanların oxumaqda problem çəkəcəyi məzmunlar yoxlanılır və o problemlər aradan qaldırılır. Sonra buradan başqa nələr deyə bilərik? Manage document bölməsindən isə Word-ün əvvəlki versiyalar tərəfindən dəstəklənməyən bəzi xüsusiyyətlər var ki, onların axtarışı təmin olunacaq. Save isə sənədi yaddaşa verir. Save, burada save də var, save as də var. Bunlar bir-birindən fərqlənir. Rolar, məsələn, bir dənə sənədi açam. Normalda sənədin, əgər save ilə yaddaşa versəm, sənədin üzərində hər hansı bir dəyişiklik eləyirəm. Həmin dəyişikliklə bir yerdə sənədi yaddaşa vermiş olurum. Yəni artıq bu dəyişiklik sənəddə yadda saxlanılır. Ama burada sənədi biz bu rejimdə o dəyişikliyi kimi saxlamışıq deyə bunu eləyə bilməyəcək. O başqa bir sənəd üçün göstərək. Məsələn, bu sənədi göstərək. Aha, bunda problem olmayacaq. Yəni bu sənəd üzərində dəyişiklik edirəm və save əmrinə klik etsəm və yaxud da qısa yolu kontrol istə. Sənəd üzərində edilən bu dəyişiklik artıq yadda saxlanıldı. Amma save əmri isə sənəd üzərində edilən dəyişikliyi sənədin üzərində deyil, başqa sənəddə saxlayır. Bunun üçün save əmrinə klik edirəm və save pəncərəsi qarşıma çıxır və buradan browse deyərək save dialog pəncərəsinə keçid edirəm. Save dialog pəncərəsindən 4 dənəsiz əməliyyat yerinə yetirilir. Təbii ki, say 4 dənə deyil, amma bizim testlərdə soruşulan əsas 4 dənə əməliyyat var. Bunlar hansılardır? Sənədin yaddaşda saxlanacağı yeri müəyyən etmək. Bu şərt deyil ki, kompüterin yaddaşı olsun. Əgər siz əlavə bir yaddaş qurusu, məsələn, hər hansı bir flashkart qurusunuz və yaxud da digər yaddaş daşıyıcısı qurusunuz, həmin belə deyim, yaddaş qurusuna da əlavə edə bilərsiniz sənədi. Yəni, həmin yaddaş qurusunda da yadda saxlaya bilərsiniz. Sonra file name bölməsindən failin adını dəyişə bilərsiniz. Save as type bölməsindən isə failin, belə deyim, tipini müəyyən edə bilərsiniz. Məsələn, failin müxtəlif tiplərlə, genişlənmələrlə yaddaşa vermək olar və bunları yadda saxlamalısınız uşaqlar. Docx, ondan sonra doc, dotx, dot, bu kimi genişlənmələr, pdfx, sonra rtf, txt, bu kimi genişlənmələrlə sənədi yaddaşa vermək olar. Yəni, bunları da bilmək lazımdır. Bir də ki, keçək əsas dördüncü əməliyyatımızdan. Dördüncü əməliyyatımız isə General Options bölməsindən yerinə yetirilir. Bu General Options dialog pəncərəsindən biz sənədin həm açılışına, Password to Open, həm açılışına, həm də Password to Modify dəyişikliyə parol qoya bilərik. Yəni, biz bunu başqa hardan yerinə yetirə bildik, yadınızda qalıbsa, uşaqlar. Həmin sənədin mühafizəsini başqa hansı əmrlə yerinə yetirə bilmişdik? Halda.
Arkasında yatmışsınız şahır. Protect mesela öyle bir şey var dedim elimde desem. Aha, haradaydı o protect? Protect takım. Bir tane bak görsen hansında olabilir. Home. Home'daydı o da. Yok, infodaydı, info. Infoda. Pratik takımı. Demek ki sen de farm menüsünde iki yerde mühafaza etmeyi olur. Bakın bu sizin için artık bir gayetti. Sen de mühafizasını hem infodan hem de seyvezden yerine getirmeyi olur. Bunu da yadınızda saklayırsınız. Demek ki sen de mühafizasını hem infodan hem de seyvezden yerine getirmeyi mümkündür. Demek ki uşaqlar seyvin kısa yolu kontrolse, seyvezin kısa yolu ise F12 olacak. Bunu da bir kayda olarak yadınızda saklayırsınız. Demek ki seyvin kısa yolu Ctrl C, seyvəzin kısa yolu isə F12-dir. Sonra Mister bölməsindən sənədin əvvəlki versiyalarına baxmaq olar. Print sənədi çapa vermək və yaxud da sənədin çapdan öncəki görünüşünə baxmaq üçün nəzərdə tutulur. Amma printer məsələlərini birazdan izah edəcəyim üçün hələ ki bunun üstündən keçirəm. Şeir sənədin ötürülməsini təmin edir. Siz burada sənədin şeir əmri vasitəsilə ötürülməsini təmin etmək üçün sənədi bulut yaddaşda saxlamalıydınız. Və yaxud elə buradan bulut yaddaşa da əlavə eləyə bilərsiniz. Sonra mail vasitəsilə ötürə bilərsiniz. Present online vasitəsilə internet üzərindən yayınlaya bilərsiniz. Və yaxud da blog yazısı kimi sənədi paylaşa bilərsiniz. Bu şəkildə sənədin paylaşılması şeir əmrinin alt əmrlər vasitəsilə yerinə yetiriləcək. Export bölməsindən isə deməli sənədin tipini dəyişmək, onu digər versiyalara, yəni digər tiplərə çevirmək olar. Məsələn, Word sənədini DocX genişlənmə sənədi şablona çevirə bilərsiniz. Ondan sonra Word-ün əvvəlki versiyalarına çevirə bilərsiniz. RTF və yaxud da TXT faylına çevirə bilərsiniz. Yəni bunların hamısını biz exportda change file type bölməsindən yerinə yetirə bilərik. Və buradakı görürsüz tiplər kifayət qədər çox deyil. Yəni 8-7 dənə tipi veriblər. Amma bizdə Seyvəz'dən özünüz görmüşsünüz ki, daha çox tip təyin edə bilərik. Yəni onun üçün də yine Seyvəz pəncərəsinə keçid də var export bölməsinə. Sonra close sənədi bağlamaq üçün istifadə edir. Baxın, indi buradan da bir qeyd ortaya çıxır. Normalda baxın, close əmrini siz pəncərədə, proqram pəncərəsində sağ tərəfdə görmüşsünüz və qısa yolu Alt F4 idi. Neynirdi? Proqram bağlamaq üçün istifadə edilirdi. Amma ki, sizin fayl menüsündə gördüyünüz close sənədi sadəcə sənədə bağlı. Yəni close proqramı bağlamayacaq. Fikir verdi, sadəcə sənədə bağladı. Eyni qaydada bir neçə dəfə klik etsəm, fikir versin, sənədi bağladı. Amma proqram hələ də nədir? Aktivdir. Biz proqram bağlamaq üçün həmin Alt F4 qısa yoluna sahib olan proqram pəncərəsinin sağ tərəfində olan close-dan istifadə edirik. Amma fayl menüsündəki close ancaq sənədin bağlanması üçün istifadə edilir və qısa yolu Ctrl F4, Ctrl F4-dür. Sonra gəldik account. Account isə istifadəçi məlumatlarına baxmaq üçün istifadə edilir. Eyni zamanda sizin ofis proqramlarına müəyyən yeniləmələr gəldikdə onları yoxlayıb yeniləmələri yükləyə bilərsiniz. Ondan sonra uşaqlar, bir de ki, office background, yəni office proqramlarının arxa fonunu və yaxud da mövzusunu dəyişə bilərsiniz. Arxa fon dedikdə nə başa düşürük? Uşaqlar, bir dənə siz sağ yuxarı küncə baxsanız, yəni arxa fon dedikdə bunu nəzərdə tuturuq. Yəni burada, məsələn, xərçəng falan görürsünüz. Söhbət o şəkillərdən, figürlərdən gedir. Yəni bunları düzəldə bilərsiniz. Məsələn, ulduz falan eləyə bilərsiniz. Arxa fon isə bunu nəzərdə tuturuq. Bir də müəyyən mövzular təyin edə bilərsiniz. Məsələn, rəngini dəyişə bilərsiniz sistemin bu şəkildə. Yəni bu şəkildə sistemin rəngini də buradan təyin edib dəyişə bilərsiniz. Bunu da mən qaytarım müzəvvəlki halına. Sonra uşaqlar, bu kimi bir çox əməliyyatı da yenə buradan yerinə yetirə bilərsiniz, amma bunlar sizin üçün vacib deyil deyə danışmağa gərək duymuram. Sonra keçək növbəti bölməyə feedback. Feedback geri dönüşləriniz proqramla bağlı geri dönüşlər etmək üçün istifadə edilir. Məsələn, hər hansı nəyisə sevmişsinizsə, sevdiyiniz bir əmr haqqında və yaxud da sevmədiyiniz bir əmr haqqında geri dönüş edə bilərsiniz.
veya da Sergileşim bölmesinden hər hansı bir təklifinizi gönderebilirsiniz. Sonra Options. Options bölmesine klik etsem, Word Options diyalog pəncərəsi karşıma çıxmış olacaq. Yaxşı, bu Word Options diyalog pəncərəsindən hansı əməliyyatları yerine yetirmek olur? Gəlin, bunlarla tanış olaq. Şunlar, ümumi desəm, əgər Word Options pəncərəsindən biz programla bağlı parametreler sazlayırıq. Baxın, heç burada sənədin də adını çəkmirəm. Ümumi programla bağlı parametrelerin sazlanması üçün istifadə edilən bir sahədir. Yaxşı, bunu necə istifadə edirik? Birinci baxaq General. Belə mənası da ümumidir. General bölməsindən program pəncərəsinin rəngini dəyişə bilərsiniz. Hansı ki, siz bunu bayaq accountdan da yerinə yetirə bilirdiniz. Ondan sonra başqa screen tiplərlə bağlı parametreler tənzimləyə bilərsiniz. Sonra Office programlarında arxa fon təyin edə bilərsiniz. Hansı ki, bu bayaq ulduzlar falan təyin etdim. Accountun həmin parametrelerini indisinin general bölməsindən də təyin etmək olar. Display bölməsindən çapla bağlı parametreler və yaxud da sizin belə deyim, iş sahənizdə, sənəd üzərində işlədiyiniz sahədə bəzi işarələr var ki, onların görünüb görünməməsini təyin etmək üçün istifadə edilir. Məsələn, normalda probeldən qoyduğunuz boşluq sənəddə görünmür də. Amma siz həmin bunu aktivləşdirsəniz, artıq sənəddə boşluq qoyanda, yəni fikir versəniz, bütün boşluqlar normal simvol kimi görünür. Nöqtələr şəklində görünür. Yəni bu şəkildə normal şərtlərdə çapda görünməyən simvolların əslində görünməsini siz təmin edə bilərsiniz. Dostum, bu lazım deyil, bunu da bağlayıram. Sonra proofing yazı qaydalarını tənzimləyir, yəni sənəddəki orfoqrafik və qrammatik səhvlərin yoxlanmasını təmin edir xüsusilə. Məsələn, burada After Correct Options bölməsindən müxtəlif parametrelerin sazlanmasını həyata keçirə bilərsiniz. Hansı ki, buradan avtodüzəliş parametrelerini sazlaya bilərik. Hansı avtodüzəliş parametreleri var? Bunlarla tanış olaq. Uşaqlar, birinci gördüyünüz Correct to Initial Captions. Normalde məsələn, biz TabStock aktiv formada yazı yazanda bəzən elə olur ki, aslında sadece bir hərfin böyük yazılmasını təmin etmək istəyirik. Ama ilk iki hərf falan bunlar böyük yazılır. Avtomatik bu tipli səhvlərin düzeltilməsi. Sonra capitalize first letter of sentence. Yəni cümlələrin ilk hərfinin böyüdülməsi. Sonra cədvəldə table sales cədvəldəki yazıların yəni əlavə etdiyiniz mətnin ilk hərfinin böyük yazılması. Sonra günlərlə bağlı adlarda ilk hərflərin böyük yazılması. Sonra Capstock'un səhvən aktiv qalması ilə bağlı müəyyən səhvlər eləyirik. Böyük hərf, kiçik hərf səhvlərinin düzəldilməsi. Sonra klaviatura səhvləri. Bunların hər birini biz AutoCorrect bölməsindən yerinə yetirə bilirik. Bir də ki, məsələn, tutalım sən hər dəfə bəzi sözlər var ki, onlarda səhv edirsən və yaxud da heç qısa yol kimi də yaratmaq istəyirsən, bunları əvvəlcədən daxil edə bilərsən burada replace bölməsində. Məsələn, mənim komputerimdə info yazan kimi enter desəm, bu informatika sözündən əvəz edilir. Yəni, mən bunu əvvəlcədən təyin edə bilərəm. Necə təyin etmişəm? Baxın, həqiqətən də sadəcə info yazacağım. İnfo yazan kimi fikir verdiniz, bu neyle əvəz edildi? İnformatika ilə əvəz edildi. Yəni, avtodüzəlişlər dedikdə, bu avtodüzəlişləri siz özünüz də təyin edə bilərsiniz. Yəni, nə ürəyin istəyirsə, onu da buradan seçə bilərsiniz. Məsələn, istəyirsən ki, salam yazanda sağ ol yazsın, ki, məndə də görmüş olarsınız bəziləriniz. Məsələn, mən salam yazmışam, çox vaxtı dəyişib sağ ol. Sonra Y yazanda kəsilməklə, computer yazanda computerlə əvəz olunması. Yəni, bunların hamısını özünüz təyin edə bilərsiniz. Məsələn, bir dənə əvəz etməliyik. Məsələn, tələbələr əvəz edir nə ilə? Tələbələr yazanda bu əvəz edilsin tənbəllərlə. Məsələn, belə bir əvəz etmək olar. Okey desəm. Okey deyək. Mən məhzələm. Yazaq. Tələbələr. Fikir verirsiniz, bu nəyindən əvəz edildi? Təmbəllərindən əvəz edildi. Yəni, bu şəkildə əvəz etmələr etmək mümkün. Aydın oldu mu? Başa düşdünüz mü? Dəyə siz de ürəyiniz necə istəyirsə, onu düzəldə bilərsiniz, təyin edə bilərsiniz. Sonra, uşaqlar.
sənədin yaddaşa verilmə parametrlərini sazlayır. Bunlar bizim tələbələrimiz, gözəl tələbələrimiz. Burada save əmri var deyə elə bilirlər ki, biz gəlib sənədi buradan save edək. Uşaqlar, baxın, bizim gül kimi fayl menüsünü açan kimi bir dənə save əmrimiz var. Mən niyə bu qədər yolu qət eləyim? Gedim təzədən sənədi save edeyim. Deməli, bu save o save deyil. Yəni, sənin sandığın o save deyil. Burada gördüyünüz save, sənədin yaddaşa verilmə parametrlərini sazdır. Yəni, qısası, sənədin yaddaşa verilməsi üçün deyil. Məsələn, sənəd susmaya görə hansı genişlənmə ilə yadda saxlansın? DOCX. Şərt deyil, sənəd susmaya görə DOCX-də saxlansın. Digər genişlənmələri də seçə bilərsiniz. Ondan sonra, after recovery. Sənədin neçə dəqiqədən bir avtomatik yadda saxlanmasını təyin edə bilərsiniz. Məsələn, məndə 10 dəqiqədir. Bunu maksimum 120 dəqiqəyə qədər eləyə bilirsiniz. Uşaqlar, bu hansı hallarda sizə kömək edir? Məsələn, birdən sənəd üzərində işlədiyiniz anda tam tersi sönürsə, bu zaman sizin artıq sənədiniz burada nüsxələnib, nüsxələnmirdi. Yəni, yaddaşa verilir, baxın, müəyyən müddətdə həmin sənədi geri qaytara bilərsiniz və yaxud da sənədi səhvən silmiş də ola bilərik. Bu zaman həmin sənədin də bərpasını həyata keçirə bilirik. Həmin sənədlər əksinə, deməli, bu gözdə yerini də göstərir. Bu gördüyünüz qovluqda bu hissədə yerləşir. Yəni 122 Add Data, Roaming, Microsoft Word, Microsoft və Word qovluğuna daxil olsanız ardıcıl həmin Word sənədlərini görə bilərsiniz. Yəni itirdiyiniz Word sənədlərini. Sonra default local file location, yəni normalda default susmaya görə deməkdir uşaqlar. Susmaya görə siz sənədi yaddaşa verəndə sənəd hansı qovluqda yadda saxlansın. Bunların hamısını deməli siz buradan müəyyən edə bilərsiniz. Yəni inşallah ki bu da aydındır. Sonra gəldik language bölməsinə. Language dil parametrlərini sazlayır. Məsələn, çoxunuz bu sualı mənə ünvanlayırsınız. Müəllim, mənim komputerim Azərbaycan dilindədir, Türk dilindədir, nə bilim, Rus dilindədir, necə dəyişə bilərəm? Onun için gəlirsiniz buradan language bölməsinə. Uşaqlar, buradan deməli istədiyiniz dili seçirsiniz və move up deyərək yuxarı qaldıra bilirsiniz. Move deyərək yuxarı qaldırdınız. Artıq birinci sıraya gəlib okey desəniz, yəni həmin dili birinci sıraya qaldırıb okey desəniz, həmin dil sizin, belə deyim, susmaya görə proqram diliniz kimi təyin ediləcək. Əgər buradakı dillər sizə lazım olan dillər deyilsə, add a language deyərək buradakı ümumi dillərdən yararlanabilirsiniz. Fikir versəniz, burada olduqca çox dil var. İlla özünüzə lazım olan bir dili arasından tapıb çıxarda bilərsiniz. Bir də uşaqlar, yazı dilini də yenə biz language bölməsindən təyin edirik. Yəni, mətnin yazı dilindən söhbət gedir. Sonra accessibility. Accessibility-ni bayaq görmüşsünüz. Uşaqlar, accessibility dediyimiz kimi, yəni xüsusi məhdudiyyətə sahib şəxslər üçün o şəxslərin sənədə oxumasında problem yaranmasın deyə o problemlərin yoxlanması üçün müəyyən parametrləri özündə saxlayır. Ondan sonra Advanced. Advanced hissəsinə baxsanız görəcəksiniz ki, demək olar ki, bütün əsas parametrlər burada yerləşir. Məsələn, sənədin redaktə parametrləri, ondan sonra copy and paste əmrləri, sonra sənədə əlavə etdiyiniz obyektlərlə bağlı tənzimləmələr, diaqramla bağlı tənzimləmələr, sonra ümumi iş masasına bağlı tənzimləmələr. Bu iş masasına bağlı tənzimləmə nədir? Məsələn, bayaq dedim axı, məsələn, reset bölməsində maksimum 50 dənə fayl ola bilər. Ondan sonra qovluq bölməsində maksimum 50 dənə qovluq ola bilər. Bax, bu tipli parametrlər buradan tənzimlənir. Ondan sonra biz kənar boşluqlar təyin edirik də. Boşluqların ölçüsünü bəzən ink, yəni və yaxud da inklə, bəzən pointlə, bəzən də santimetrdə verir. Amma çox vaxtı bizə universitetdən verirlər ki, məsələn, səhifənin kənar boşluğu falan santimetr olsun. Gərək sənin kompüterindəki ölçü vahidi burada santimetr olsun ki, sən sonra bunu düz təyin edə bilərsin. Məsələn, səndə ölçü vahidi point isə, sən onlardan universitetin sənə dediyi dəyərləri, qiymətləri oraya yazsan, rəqəmlər, görəcəksən ki, doğru olmur. Yəni, ona görə ölçü vahidini gəlib buradan tənzimləyə bilərsiniz və bu tipli bir çox parametrlər, çapla bağlı parametrlər, sənədin yaddaşa verilmə parametrləri hamısını vahid advanced bölməsindən geniş formada təyin etmək mümkündür. Customize ribbon. Customize ribbon lentin fərdiləşdirilməsi, əsas tablara baxmaq, köməkçi tablara baxmaq, tablarda hər bir tabın məxsus olduğu lent qruplarına baxmağa imkan verir. Hətta dediyim kimi burada new tab deyərək öz fərdi tabınızı da yarada bilərsiniz. Quick Access Tool var ise chat müraciət paneli ilə bağlı parametrləri sazlayır. Add-ins bayaq fayl menüsünde de görmüşdünüz. Add-ins proqram əlavələr daxil etmək üçün istifadə edilir. Trust Center ise təhlükəsizlik mərkəzi,
hesap edilir. Yani təhlükəsizlik parametrelerini sağlamak için istifadə edilen bir sahədir. Bunlar da bildiği uşaqlar. Bura kadar problem yoktu ki. Fərm mühendisi demək olar ki, bitti printer meseleleri haricinde. Yanmayıp ki beyniniz. Değil müəllimə, yanmayayım. İnşallah Yanmayıp ama güzeldir. yanmak istiyor müəllim. Yanmaz yanmaz. Birazdan indi meselelerle o gün beyninizi açacağım. Gelir mesela. İnşallah. İnşallah. İnşallah bir tane buradan ben bu noktanı gördüm. Space. Heh, uşaqlar, deməli indi danışaq printer məsələləri haqqında, çap parametreleri haqqında. Uşaqlar, sənədin çapa verilməsini və yaxud da sənədin çapdan öncə necə görünəcəyini müəyyən etmək üçün burada print əmrindən istifadə edəcəksiniz. Print əmrinin qısa yolda klaviatura denilir, Ctrl P-dir. Yəni bu pəncərə sayəsində siz sənədin çapdan əvvəlki görünüşünə baxa bilərsiniz və çap parametrelərini də buradan sazlaya bilərsiniz. Uşaqlar, yəni bu hissəni öyrənəndən sonra gidib ən azından Xerox yerlərində falan iş tapa bilərsiniz. Keçək indi dərsimizə. Yəni işsiz qalmayacaqsınız da belə-belə artıq iş imkanları əldə edirsiniz. Biraz Office proqramları, biraz Windows falan. Get-gedə iş imkanlarınız genişlənir. Deyəcəksiniz ki, mənim printerdə nə qədər genişlənir? Olsun, hə, yoxdan iyidir. Uşaqlar, deməli, gələk. Bura. Yani hala motivasiyalar kabahta deyip bu nedir ki? Demek ki kopya bölmesinden uşaqlar siz sənədin sapı üçün nüsxə tayini müəyyən edə bilərsiniz ki, yəni neçə kopya sapı olsun. Ondan sonra printer bölmesinden qurğunu seçib printer properties bölmesinden ise həmin qurğu ilə bağlı parametreleri sazlaya bilərsiniz. Ondan sonra gələk əsas məsələyə, settings bölməsinə. Uşaqlar, settings bölməsinə bu gördüyünüz sahədə sənədin neçə dənə səhifəsinin çap olunacağı müəyyən edilir. Məsələn, mənim sənədimin hal-hazırda neçə dənə səhifəsi var? 8 dənə səhifəsi var. Əgər məndə burada print all page əmri aktivdirsə, bu zaman nə baş verir? Bütün sənədim çapa gedir. Yəni 8 səhifə, sənədimin 8-i də çapa gedir. Hər 8 səhifə, yəni bütün 8 səhifə çapa gedəcək. Amma bunun alt əmrləri var. Bundan bitmir ki. Uşaqlar, əgər print all page əmri aktivdir, plusdakı buradan only print all page əmri aktivdir, bu zaman sənədin göründüyü kimi bütün səhifələr çapa getmir. Yəni siz print all page-i görüb qaça-qaça getmirsiniz ki, hə, bütün sənəd çap olunur. Xeyr uşaqlar. Buradan əgər print all page aşağı hissəsində də enter document all page əmri görünürsə, deməli o tək səhifələrin çapa verilməsi deməkdir. Yəni ümumi 8 səhifədən 8 səhifə içərisində sadəcə tək səhifələr çapa gedəcək. Yəni 1, 3, 5, 7 bu səhifələr. Əgər burada even page aktivdirsə, bu zaman cüt səhifələr, yəni 2, 4, 6, 8 bu səhifələr çapa gedəcək. Yəni çap məsələsi həll edən və all page görən kimi dediyim kimi qaça-qaça gedib bütün səhifələri seçmir. Sonra uşaqlar print selection sənədin seçilmiş hissəsini çap üçündür. Hal-hazırda pasivdir. Çünki mən sənədin hər hansı bir hissəsini seçməmişəm. Bunun üçün gəlirəm, sənədin müəyyən bir hissəsini seçirəm. Sonra keçirəm çap pəncərəsinə. Bu zaman görəcəksiniz ki, artıq print selection əmri aktivdir. Yəni sənədin seçilmiş müəyyən hissəsinin çapa verilməsi üçün nəzərdə tutulur. Sonra gəldik print current page. Uşaqlar, current page əmri aktivdirsə, sadəcə, belə deyim, üzərində dayandığımız səhifə çapa gedəcək. Məsələn, mənim sənədim nə olsun 8 səhifəlikdir. Əgər current page əmri aktivdirsə, cari mənasından gəlir. Sadəcə üzərində durduğum bir dənə səhifə çapa gedəcək. Yəni, məsələn, tutalım sənədim lap 1000 səhifəlik sənəd belə olsa, current page aktiv olanda sadəcə bir dənə səhifə çapa gedir. Bir də uşaqlar, custom print var. Custom print əmri aktivdirsə, bu zaman sənədin seçilmiş səhifələr çapa gedir. Yəni, seçilmiş səhifə dedikdə nə başa düşürsünüz? Son müəyyən aralıqda səhifələr. Məsələn, deyirəm ki, mənim sənədimdə 1-dən 6-ya qədər və 8-ci səhifə 8-ci səhifə çapa geçsin. Bu zaman nə baş verəcək? 1, 2, 3, 4, 5, 6 və əlavə olaraq 8-ci səhifə çapa gedəcək. Yəni, burada custom range bölməsindən siz çap üçün müəyyən bir aralıq təyin edə bilirsiniz. Sonra
Print one side, both side bölmesine keser. Print one side bir yüzlü, both side ise sənədin iki yüzlü çapını təmin edir. Yəni, məsələn, tutalım 10 səhifəli sənəddir də, məsələn. Bu sənədi tutalım bir yüzlü çapa verirsən sə, neçədən A4 istifadə edəcəksən? Elə 10 dənə A4 istifadə edəcəksən, düzdürmü? Amma sənədi 200'lü çapa versən nə baş verər? Neçə dənə səhifə istifadə edərsən? 5 tane. Daha doğrusu neçə vərəq istifadə edərsiniz? 5 tane. Aysa. Yəni boş saydığında artıq vərəq sayı yarıya yarı azalır. Sonra kalitetan kalitet bölməsi haqqında danışacağız. Yaxşı olar. Bir dənə mən digitizer qoşum. Belə yaza bilməyəcəm. Başlayacağım. Uşaqlar, deməli, davam edək. Kalitədən kalitədən nə üçün istifadə edir? Uşaqlar, kalitədən aktivdirsə, sənədin çap prosesi necə yerinə yetirilir, bunu göstərim. Əgər sizdə kalitədən aktivdirsə, printer belə çap edəcək. Baxın, sənəd kopya sayı 4 deyil. Deməli, birinci sənədin özü də 8 səhifəlikdir. 1, 2, 3, 8'e qədər bu şəkildə 4 tane kopya çap edəcək. Yəni, birdən sona qədər 4 tane kopyanı bu şəkildə çap edir. Şəkildə çap edir. Bunun kalite təmiri aktiv olanda sənəd normal olaraq bu şəkildə çap edilir. Yəni, çoxunuz da sənədi zaten bu rejimdə çap edirsiniz. Bir de var unkalite. Bu zaman vərəqlər artıq qruplaşdırılmır. Yəni, sənəddə qruplaşdırma baş vermir. Yəni, sənəd necə çap edilir? Hər səhifə ayrı-ayrılıqda kopya sayı qədər çapa gedir. Məsələn, birinci səhifədən gedir 4 dənə çap edir. Birinci səhifənin işi bitti mi? Keçir ikinci səhifəyə. Eyni qaydada ikinci səhifədən 4 dənə çap edir. Sonra keçir üçüncü səhifəyə. Yine üçüncü səhifədən 4 dənə çap edir. Yəni bu şəkildə, yəni bu ardıcılıqla 108. səhifəyə qədər belə çap edir. Yəni kalitetdən kalitetin fərqi odur. Kalitet qruplaşdırmanı təmin edir. Yəni, sənədin normal olaraq vahid 8 səhifəlik sənəddir. Yəni, uyğun olaraq hər kopya üçün birdən 8-ə çap edir. Amma ki, ankalite təmiri elə bir qruplaşdırma xassəsinə sahib deyil. Birinci vərəqi gördü, düzdür birinci səhifəni. Həmin birinci səhifəni gedir kopya sayı qədər çap edir. Sonra keçir ikinci səhifəyə. Yenə eyni qaydada kopya sayı qədər çap edir. Yəni, bu şəkildə səhifələr artıq qruplaşdırılmış olmur. Yəni, kalite və ankalite təmirinin fərqləri buradan bundan ibarətdir. Amma nəticədə istifadə edilən vərəq sayına təsir etmir. Yəni hər iki halda eyni sayda vərəq istifadə edəcəksiniz. Sonra later bölməsindən siz çap vərəqinin ölçüsünü təyin edə bilərsiniz. Sonra merges bölməsindən siz sənədin kənar boşluqlarını müəyyən edə bilərsiniz. Bir də gəldik worksheet bölməsinə. Uşaqlar, worksheet bölməsi bir üzdə neçə dənə səhifənin çap olunacağını müəyyən edən belə deyim əmrdir. Yəni, məsələn, burada tutalım, one page worksheet ise, yəni bir üzdə ilə normal olaraq bir dənə vərəq çap olunur. Amma ki, məsələn, worksheet bölməsində tutalım, deyirəm, məsələn, 4 yazılıbsa, bu zaman bir dənə A4 vərəqin üzerinde 4 dənə səhifə çap olunacaq uyğun olaraq. Yəni, zaten onu şəkildə de görürüz, bu sayesinde. Yəni, buradaki kimi. Çox atış balkı falan hazırlayan tələbələr bundan istifadə edir. Məsələn, sənin sənədin 8 səhifəlik sənəddir, düzdür mü? Sən əgər bir üzdə 4 dənə səhifə çap edəcəksən, sən onda 8 dənə səhifə üçün neçə dənə A4 istifadə edəcəksən? Cəmi 2 dənə. Çünki elə bir üzdə 4 dənəsini çap elədin, digər yerdə qalan 4 səhifəni də digər səhifədə vərəqdə çap edəcəksən. Yəni bu şəkildə worksheetdə səhifə istifadə edilən vərəq sayına təsir göstərir. Uşaqlar, bu da aydındır mı? Burada qaranlıq qalan bir şey yoxdur ki. Bəli, məlumə aydındır.
Uygun olarak biz bir sayfada bir yüzde iki tane, dört tane, altı tane, sekiz tane, maksimum altı tane sayfa çap edebilir. Mesela kendinize bir tane sual verin. Şöyle mesela falan buradan tamam. Köşe bölmesine altı verelim. Sizce, sualım size de. 22 sayfalık bir yüzde altı sayfa olmakla çap olunarsa neçe tane varak istifade edilir? 22 Dört tane. sayfalık neçe tane? Dört tane. Aysa 4 tane. Çünkü niye desen? Keseceksen bu 22 tane sayfanın 6 tanesini ya bir yüzde çap ettin. Yıpratırmadan. Sonra növbeti 6 tanesini gelirsen növbeti verek de çap edirsen. Sonra növbeti 6 tanesini geçirsen. Üçüncü verek de çap edirsen. Neçe tane kaldı? 4 tane kaldı. Yerde kalan dördün de dördüncü verek de bu şekilde çap edirsen. Yani uşaklar pörşit bölmesindeki bu 6'nın, 8'nin, 6'nın mahiyeti budur. Tabii ki her defa böyle şekil çekmeyeceksiniz. Eğer sizin elinizdeki sayfa sayı tam 22 ise pörşit bölmesinde 6 verilirse 22'ni böleceksiniz 6'ya. 22'nin de 6'ya bölende tutalım 3 tam ne giderse belli. Biz de bunu hiç vakit belli götürmür ya. 3'ten daha büyük eder. Yani yuvarlaştırsa 4 götürür. Yani 4 tane verek istifade ederek bu şekilde senede çap etmiş oluruz. Yani 4 tane yüzde senedin çapı baş vermiş olur. Yine bunları böyle böyle dedim. Bes bunu meseleye necə tətbiq edəcəksiniz? Esas iş buradan başlıyor uşaqlar. Gəlin elə məsələmizi özümüz quraq və hesablayaq. Məsələn, mən yaddaşda olan belə bir sənədə açım, biraz böyük sənədə olsun. Hemen uşaqlar. 17 sayfalı sənə aşağıdakı parametrelerle çapa verir. Parametreleri de özüm təyin edirəm. Deyir ki, bizim 16 sayfalı sənədimiz, daha doğrusu 17 sayfalı sənədimiz bu gördüğünüz parametreler esasında çapa verir. Çap için neçe dana A4 varayla istifade edilir. Uşaqlar, bu tipli printer meselelerini halleyin mesela 4 tane merhaleye böleceksiniz. Birinci merhale buradadır. Siz birinci merhalede neçe dana, sənədin neçe dana yüzünün çap olunacağını müəyyən edirsiniz. Geçirsiniz ikinci merhaleye. İkinci merhalede həmin çap olunacak sayfaları neçe dana A4 yüzünde çap olunacağını müəyyən edirsiniz. Sonra one side, both side hissəsi artıq ümumi bir nüsxə üçün vərəq sayını tapır və dördüncü mərhələdə isə üçüncü mərhələdə aldığımız bir nüsxə üçün vərəq sayı hər neçədirsə onu kopya sayına vurursunuz. Uşaqlar, bu dörd tənə mərhələni ardıcıl izləməlisiniz. Əgər ardıcıllığı pozsanız, məsələnin gedişi dəyişəcək və başınız qarışıb səhv edəcəksiniz. Gəlin məsələni həll edək. Bizim deməli neçə dənə səhifəmiz var idi? Nəticə itibarilə 17 dənə səhifəmiz var idi. Baxırıq bura, print all page əmri verilib. Ama o dəqiqə gedib 17 səhifə götürmürük. Bir de baxırıq ikinci səhifə. Even nə idi? Cüt idi. Lütfen. Deməli bu 17 səhifənin içində cüt səhifələr çap olunacaq. 17, birdən 17-yə qədər neçə dənə cüt ədəd var? 8 dənə cüt ədəd var. Deməli mənim neçə dənə səhifəm çap olunacaq? Bu 17 səhifədən 8 dənəsi çapa gedir. Ondan sonra keçirəm ikinci hissəyə, pörşit bölməsinə. Şunlar bu aldığımız 8-i pörşit bölməsinə hər neçə verilibsə, məsələn məndə neçə verilib 6? Həmin 8-i bölürəm 6-ya. Bu da neçə eləyəcək? Bir tam neçəsə onu da neçə götürdük? 2. Gəldi üçüncü hissəyə. One side bir üzlü çapdı. Yəni artıq sənəd bir üzlü çap olunacağı üçün 200 üçün elə 2 dənə A4 vərəqi istifadə ediləcək. Və sənin bu tapdığın 2 bir nüsxə üçün vərəq sayıdır. Amma sənin neçə nüsxə tələb olunur səndən? 5 dənə nüsxə tələb olunur. Ona görə də deməli bizim üçüncü mərhələdən aldığımız vərəq sayını vururuq nüsxə sayına, yəni 5-ə. O deyilir 10. Deməli mən bu sənədi 17 səhifəlik bu sənədi bu parametrlərlə çap etmək üçün cəmi 10 dənə səhif vərəq istifadə etməliyim. Hər birinizə aid oldum uşaqlar. Yəni bu gördüyünüz 4 mərhələni ardıcıl olaraq izləsəniz, printer məsələsini səhv etmə ehtimalınız yoxdur. Başa düşdünüz?
Ay yoldaşlar ses gelmiyor. İşitmiyorum. Eli basit düştüğüm Evet. Yapıyoruz. Beni keçe küreği ne derecede başa düşmüşsünüz yoksa yalandan mı değilsiniz? Şey mesela niye? Bakalım 238. suala. Bir 20 sayfalı sənəd çap aşağıdakı parametreler esasında gönderilmiştir. Çap üçün neçə ədəd A4 vərəqinə ihtiyaç var? Buyurun uşaqlar, sıra sizdədir. Alo hocam. Sıraki tahkik hesaplayayım. Var mı hesaplayabildi? 15 değil mi elime cevap? Aha 15. Hemen gelin bakalım. Görmeyeceğim. Şuralar, bakın. Birinci ardıcılığı yazar. Birinci hisseye baktık. Sonra gelir. Kroşit bölmesine bakırız. İkinci ardımına. İkinci adımda geldik. Köşet bölmesine baktık. Üçüncü hissede. Mal saat, boş saat. Dördüncü hisse ise nüsha sayma. Demek ki bizim senedimiz neçə sayfalıkta? 20 sayfalıkta. Burada da bakırsan office değil. Aşağıda even, odd yazılıb. Demek ki mənim 20 sayfamın 20'si de çapa gelir. Sonra geldim ikinci adımda. Köşet bölmesine. Demek ki birinci mərhələdən aldığım 20'yi neyinirəm? Köşet bölmesine. Hər neçə verirse ona bölürəm ki. Görün neçə. Düzdən neçə nə? A400'ün de çap baş verir. 20'ni böldüm. 4 ile de 5. Sonra geldim 3. mərhələdə. Van saat, boş saat. Bu da nedir? Boş saat deyil. Görsünüz mü? Demek ki neyini edeceğim? Bu 5'i de böleceğim neye? Boş saat deyil deyil ki. Çünkü vərək sayı 200'de olan 2 kat azalır. Bu da eləyəcəyim mi? 3. Ve netice itibariyle 4. mərhələdə neyindirəm? Həmin bir nüsxə için tapdığım bu vərək sayını, yəni 3'ü vururam. Ümumi nüsxə sayını 5'e, o denir 15. Məsələn, Turanə 20 almışdı. Yəqin ki, Turanə, sən burada boş saati nəzərə almadan 20 almışdın, düz değil mi? Bəli, müəllim. Aha, yəni bu, ümumiyyətlə, məsələ həll edəndə bu 4 mərhələnin 4'ünə də diqqətdən yanaşır. Xüsusilə də birinci, ikinci, üçüncü mərhələ. Yəni onlara maksimum diqqətdən yanaşsanız, səhv etməyəcəksiniz. Məsələn, sonra keçək 236-cı misala. Buyurun, yazın. On iki. Aha, benim yüzde. Demek ki şunlar kopya sayı 6'da. Birinci baxırıq ara dedik. Birinci geldik, bura baxdık.
Buradan müəyyən eləməli ki, neçə dənə səhifə çapılmış. Baxın, 1-dən 6-ya qədər neçə səhifə var? İlə 6 dənə. Üzərinə gəlsin 8 və 12-ci səhifələr. Yəni tək-tək səhifələr çapılır. Nəticə itibarilə mənim bu aralıqda bu verilənlər əsasında 8 dənə səhifəm çapa gedir. Gəlin ikinci addıma. İkinci addımda da nə edirəm? 8-i bölürəm 6-ya. Bu da neçə gedəcək? Tam ədəd götürürəm 2. Gəldim üçüncü addıma. Görən bir üzvü çap edir. Onun 2 olduğu kimi qalır. Gəldim dördüncü addıma yoldaşlar. Kopya sayım neçədir? 6-dır. Mən də almışım üçüncü mərhələdən 2. 2-ni də vururam. 6-ya eləyəcək neçə? 12. Bu şəkildə həll edirəm. Başa düşdü hanım? Bəli, başa düşdük. Başa düşdüsə lap yaxşı uşaqlar. Demək, printer məsələlərindən bu qədər. Hər şey bura qədər aydın uşaqlar. Yaxşısı, yaxşı da vəziyyət. Baxın, bu printer məsələlərindən qəbula, yəni Maraqlıdır. iki qəbuldan birində sual düşür. Yəni, sual düşmə ihtimalı çox-çox yüksəkdir. Yəni, printer məsələlərindən. Ayrıca, məsələn, dövlət qulluğunda da test istifadə edilir. Magistr imtahanında da test istifadə edilir. Yəni, ona görə uşaq məsələsinin üstünə bu qədər dayanır. Yəni siz də məsələləri diqqətlə həll edirsiniz. Onsuz da yenidən mən sizin suallarınıza baxacağım. Uşaqlar, fay menüsünü tam belə hər dərinliyinə gedib hətta danışdıq. Yəni fay menüsündə xüsusi bir şey qalmadı. Amma mən sualları verim. Fay menüsü görüm sizdə nə dərəcədə məlumdur. Yəni nə dərəcədə öyrəndiniz. Deməli uşaqlar, sənədin present bölməsində maksimum neçə dənə sənəd saxlamaq olurdu? 50 dənə. Yaxşı. Yeni sənəd yaratmaq üçün klaviaturadan hansı qısa yoldan istifadə edilir? Ctrl N. Düzdür. Ondan sonra, yaxşı. Yaddaşda olan sənədə baxmaq üçün hansı əmrdən istifadə edirik? Düzdür, xəyalə. Yaddaşdakı hər hansı bir sənədi açmaq üçün. Listen, yo. Ya açmaq. Yəni yerə tutmalıyıq istəyirəm. Ctrl O. Ayşə, Open. open əmrindən istifadə edin. Yaxşı uşaqlar, burada bəs open əmrində görürsünüz də burada qovluq sayı, dokument sayı. Bunların maksimal sayı nə qədərdir? O da 50'di. O da 50-dir, En düzdür. günde 50. Yaxşı, sənədin mühafizəsini hansı əmrlər vasitəsilə yerinə yetirmək olurdu? Hansı iki əmrlə yerinə yetirmək? Infodaydı diyesem. Aha, xəyalə, info, sonra bir də seyvəz, düzdür xəyalə. İnfo, bir də seyvəz. Uşaqlar, seyvəzin qısa yolu yadınızdadır. Yok. Save'in kontrol Ctrl S dediği idi. gibi. O O eləcə save save'in. idi. Və seyvəz. Yanımda kalmayacağım. F12 idi diyorsun. Aha düzdür, düzdür Nahide. F12'dir. Sonra F12'dir xəyalı. Ondan sonra keçək növbəti sualımıza. Yox uşaqlar, sənədi çapa vermək üçün hansı qısa yoldan istifadə edirdik? Bunu biraz sürətli Ctrl dedim. Bilmem P. yanınızda Ctrl yoxdur. Ctrl P P. tamamilə doğrudur. Yaxşı. Buradan demək olar ki, bu qədər uşaqlar. Bir də proqramla bağlı ümumi parametrlər hansı pəncərədən tənzimlənirdi? Söhbət ümumi parametrdən, proqramla bağlı parametrdən gelir. More. Yo. İndi mor burada əmr Common deyil. modern Yəni mor option. burada hansı əmrdən istifadə edirik? Option. Options olacaq. Option. Düzdür. Bu proqramla bağlı ümumi parametrlər sazlamaq üçün. Yaxşı, son bir sual. Uşaqlar, faildəki close əmri ilə proqram pəncərəsindəki close əmrinin fərqi nədir? File'daki close ancak senedi bağlayır ama programdaki Alt F4 ümumi Bu program bağlayır. proqram bağlayır. Yaxşı, qısa yollar arasındakı fərq necə idi? Alt F4 program bağlayırdı. Aha. Ctrl F4 senedi. Ha, çok tamamıyla doğru. Ben bu kadar uşaqlar. Yani her şeyi dedik demek var ki. Keçeyim diye home tabı hakkında danışmaya. Yorulmamışsınız ki, yaxşı değil mi vəziyet? Fasilə vermeye ihtiyac var? Her şey var. Fasilə istiyorsanız ya devam edin.
Bence Yok, devam edelim devam Beriş. edelim. Bence de devam edelim. Tamam, bakalım. Temel uşaqlar, Hontabı. Hontabı bizim bir sənətlə bağlı yerinə yetirə biləcəyimiz əsas əməliyyatları özündə birləşdirən bir tabdır. Deməli, Hontabında həm məsələn sıfırdan bir sənət yaradacaqsansa və yaxud da hər hansı aktiv sənəd üzərində, yəni hazır sənədlərində yerinə yetirilə biləcək əsas əməliyyatlar yığılıb. Yəni ona görə də bu tip əməliyyatları HOM, yəni əsas tabımıza girmiş. Deməli, HOM tabının hansı net qrupları var? Birinci bunlarla tanış olun. Deməli, HOM tabının net qrupları clipboard, font, paraqraf, star, bir də editikdir. Bunlar deməli nədir? Bir də addinsdir. Bunlar HOM tabının net qruplarıdır. Hər bir net qrupu isə elə adına uyğun olaraq müəyyən əmrləri özündə birləşdirir. Gəlin bunlar haqqında tək-tək məlumat verək. Birinci danışaq clipboard haqqında. Clipboard özündə mübadilə bufer əmrlərini saxlayacaq. Deməli, buradan cut və copy əmri ilə tanış olaq. Uşaqlar, uyğun olaraq copy əmri sənə mətnin müəyyən bir hissəsinin köçürülməsi üçün istifadə edilir, sürətin köçürülməsi üçün. Və kopyaladığımız obyekt mübadilə buferində öz yerini alır. Mübadilə buferinə də keçid etmək üçün gördüyünüz kimi həmin bu lint qrupunun sağ aşağı küncündəki bu işarəyə klik etsək, mübadilə buferindəki limitləri görmüş olur. Və bu mübadilə buferi özündə maksimum 24 dənə obyekt saxlaya bilir. Neçə dənə? 24 dənə. Məsələn, File Explorer cəmi bir dənə obyekt saxlaya bilirdi File Explorer-də mübadilə buferi. Yenisini əlavə edən kimi köhnə silinir. Amma burada mübadilə buferi gördüyünüz kimi maksimum 24 dənə obyekt saxlaya bilir. Uşaqlar, kopyalanan obyekt öz əvvəlki yerində qalır. Amma kat edilən obyekt əvvəldən öyrəndiyiniz qayda var idi. Kat edilən obyekt öz əvvəlki yerindən silinir. Fikir verdiyiniz kimi öz əvvəlki yerindən silinib yerini hara dəyişdi? Mübadilə buferinə dəyişmiş oldu. Amma sizin məsələn File Explorer-də öyrənilmiş bir qaydanı artıq burada istifadə etməyəcəksiniz. Məsələn, File Explorer-də deyirdik ki, kopyalanan obyekti mübadilə buferindən silinənə qədər istənilən sayda yapışdırmaq olar. Ama kat edilen obyekti cəmi bir dəfə yapışdırmaq olar, düzdür mü? Ama Word-də artıq bu qayda aradan qalxır. Həm kat edilen obyekt, həm paste edilen, daha doğrusu kopya edilen obyekt, yəni sürəti çıxarılan və yaxud da yerinə mübadilə buferinə dəyişən obyektlər istənilən qədər fikir verirsiz yapışdırmaq mümkündür. Və görürsünüz, istənilən qədər yapışdırmaq mümkündür hər ikisini. Ümumi olaraq da paste ol deyərək mübadilə buferindəki bütün obyektləri eyni anda sənədə daxil etmək mümkündür. Clipboard desəniz mübadilə buferindəki bütün obyektlər silinəcək. Yəni, cut və copy əmrindən bu şəkildə istifadə edib, paste də həmin obyektlərin, yəni mübadilə buferində olan obyektlərin yapışdırılması üçün istifadə edilir. Burada da eyni qaydada cut-ın qısa yolu Ctrl+X, copy-nin qısa yolu isə Ctrl+C olacaq. Bu şəkildə deməli Ctrl+C olacaq. Bir də paste-in alt əmrləri var, məsələn paste special. Paste special əmrindən də məsələn, paste link var ki, biz hər hansı başqa bir sənəddən faildən keçid əlavə edə bilərik, link kimi link yarada bilərik və yaxud da bu gördüyünüz müxtəlif formatlarda sənədi yapışdıra bilərik. Yəni, məsələn, hal-hazırda mən obyekt əmrini seçsəniz, həmin bu kopyaladığım fraqmenti elə bir şəkil kimi yapışdırdım. Hal-hazırda bu şəkil kimi yapışdırdım. Yəni, müxtəlif formatda həmin mübadilə bitərindəki obyekti sənədə daxil etmək mümkün. Yəni burada gördüyünüz kimi müxtəlif formatlarda sənədlər yəni var. Yapışdırmaq mümkün. Sonra uşaqlar format painter əmri var. Format painter əmri isə formatın köçürülməsini təmin edir. Məsələn, bu mətn fraqmentinin formatını mən başqa mətnlərə köçürmək istəyirəm. O zaman nə edəcəm? Həmin mətn fraqmentini seçirəm və format painter əmrinə klik edirəm. Uşaqlar, cüt klik edəndə siz format painter əmrini istədiyiniz qədər istifadə edə bilirsiniz. Bu şəkildə gördüyünüz kimi hələ də əmr aktivdir. Görsüz formatı köçürmək üçün istifadə edildi. Və pasivləşdirmək üçün həmin əmrin üzərinə yenidən klik etməyiniz kifayətdir. Bir də format painter əmri ilə seçdiyimiz obyekt mübadilə buferini gördüyünüz kimi düşməli. Yəni elə bir hal mövcud deyil. Çünki siz sadəcə formatı köçürürsünüz. Formatı da necə görə bilərsən mübadilə buferini? Yəni elə bir şey mümkün olmur. Deməli bunların hər birinin olduğu mübadilə buferi əmrləri oldu. Format Painter-də da Ctrl Shift-i formatı kopyalayır. Ctrl Shift-V isə formatı lazım yerə
köçürmə üçün istifadə ediləcək. Deməli, Clipboard-la bağlı əməliyyatlar bu qədər uşaqlar. Sonra keçək font lint qrupuna. Font lint qrupu şriftlə bağlı parametrləri sazlamaq üçün nəzərdə tutulur. Deməli, font lint qrupunun əmrləri ilə gəlin tək-tək tanış olaq uşaqlar. Deməli, Times New Roman yazısı olan hissəyə baxsaq, bura ümumi olaraq faylın, daha doğrusu şriftin tipini müəyyən etmək imkanı verir. Yəni, şriftin növünü buradan seçə bilərsiniz. Yəni, müxtəlif növ şriftlərdən istifadə edə bilərsiniz. Sonra font size bölməsindən isə şriftin ölçüsünü təyin etməyimiz mümkündür. Ondan sonra increase font size şriftin ölçüsünü böyüdür. Decrease font size isə şriftin ölçüsünü kiçiltmək üçün istifadə edilir. Gəlin bir dənə mətn daxil edək. Mətn daxil edək. Bu mətnimizdə məsələn mətn fraqmentini seçərək əgər decrease font size isə increase o zaman şriftin ölçüsü böyüdür. Decrease isə şriftin ölçüsünü kiçiltmiş olacaq. Yəni bu şəkildə istifadə edir. Eyni zamanda uşaqlar şriftlərin ölçüsünü də dəyişmək mümkündür buradan da. Şriftlərin standart halda ölçüsü 8 ilə 72 arasında dəyişəcək. Ama tabii ki bu maksimal veya minimal gösterici değil. Şriftin maksimal ve minimal göstericisi bir punkt ile 1638 punkt arasında değişir. Uşaqlar, bir punktun ölçüsü ise 0 tam %35 milimetre beraberdir. Demek ki şriftin ölçüsü ne denir? Neyle təyin edilmiş? Punktla təyin edilmiş ve maksimal minimal aralık 1 ile 1638 punkt arasındadır. Ve bir punkt 0'dan %35 milimetre beraber olacak. Sonra geldik change case əmrinə. Change case əmri vasitəsilə biz register, mətnin registerini dəyişə bilirik. Məsələn, sentence case seçərək cümlə formatı tətbiq edə bilərik. Bu zaman cümlə formatı tətbiq ediləndə hər bir cümlənin ilk hərfi böyük olaraq bunu tənzimləyir. Lowercase cümlədəki, yəni seçən daha doğrusu mətn fraqmentindəki bütün simvolları kiçildir. Sonra uppercase var ki, bu bütün simvolları böyüdür. Sonra capitalize each word var. Bu nə üçün istifadə edilir? Seçilən mətn fraqmentindəki bütün sözlərin sadəcə ilk hərfi böyükdür. Fikir verirsiniz. And, size, goals, help. Hamısında nədir? Sadəcə ilk hərflər böyükdür. Sonra bir də toggle case var. Toggle case də tərsinə böyük hərfləri kiçildir, kiçik hərfləri böyüdür. Yəni, bayaq böyük gördüyünüz hərflər kiçildi, kiçik gördüyünüz hərflər isə böyüdü. Deməli, uşaqlar, buradan belə bir nəticəyə gəlir ki, change case əmrinin 5 dənə alt əmri var. Sentence case, lower case, upper case, capitalize each word, toggle case. Zaten yerinə yetirdiyi işləri elə öz üzərində göstəriblər də. Məsələn, lower case-də fikir verirsiniz, bütün hərflər kiçikdir, upper case-də böyükdür. Bu, sizin əzbərləməyinizi də rahat hala gətirir. Yəni, gözünüzün qabağında olur. Sonra uşaqlar, gəldik format paint, daha doğrusu clear formatting əmri. Clear formatting əmri formatın silinməsini təmin edir. Məsələn, mən clear all formatting desəm, seçdiyim mətn fraqmentinin formatı tamamilə silinmiş olur. Sonra bold. Bold qalın yazmaq üçün istifadə edilir mətn fraqmentini. Qısa yolu isə Ctrl P-dir. Ondan sonra seçdiyimiz mətn fraqmentinin altına xətt çəkə bilərik. Qısa yolu Ctrl U-dur. Seçdiyimiz mətn formatını kursiv kimi, yəni italik formada yaza bilərik, yana yıxılmış formada. Sonra strike through əmri ilə seçdiyimiz mətn fraqmentinin üstündən xətt çəkə bilərik. Bir də uşaqlar, bəzən biz məsələn kvadrat tənlik yazırıq, nə bilim, hər hansı qüvvət üstü böyük olan ifadələr yazırıq, yəni qüvvətli ifadələr yazırıq. Və yaxud da məsələn indeksində hər hansı element olan ifadələr yazırıq. Bunların hamısında subscript və superscript əmrlərindən istifadə edirik. Məsələn, mən sulfat turşusunun formulunu yazmaq istəyirəm. Sulfat turşusunun formulu nədir? H2SO4-dür. Yəni H2SO4-də də bu 2 ilə 4 nədir? İndeksdə yazılmalı. Bunun üçün mən neyinə? Subscript əmrindən istifadə edirəm. H2 SO4. Gör ki, prosto bunu da ki, qısa yolla izləsəniz daha rahat olar. Deməli, uşaqlar, subscript əmrinin qısa yolu kontrol bərabərdir. Yəni, klaviaturadan kontrol və bərabər işarəsini eyni anda sıxsanız,
Deməli, nə olacaq? İndeks aktivləşəcək. Bir də var qüvvətdə yazma tələbimiz meydana gəldi. Məsələn, mən kvadrat tənliyi yazdım. Bir dənə kvadrat tənliyi yazmaq istəyirəm. Bu zaman mən x kvadratı yazmalı olacağım da. Bunun üçün deməli, superskript əmrindən istifadə edə bilirəm. Fikir verdiniz, qüvvətdə yazılmasını təmin etdi. Superskript əmrinin qısa yolu isə klaviaturadan Ctrl, Shift, Plus və yaxud da Ctrl Shift bərabər deyən hansını istəsəniz seçə bilərsiniz. Zaten üstə gəl və bərabər işarəsi klaviaturada bir düymənin üzərində deyə heç bir fərq yaratmayacaq. Bunlar da oldu belə. Sonra uşaqlar text effect bölməsindən sənədə mətnə müxtəlif effektlər tətbiq edə bilərsiniz. Bunun üçün də bir dənə hal-hazır ki rejimin imkan vermir. Biz bunu edə bilək. Print bölməsinin yarımını çevirirəm. İndi aktivləşir. Deməli, mətnin fragmentinə müxtəlif effektlər vermək olar. Məsələn, rəngli yaza bilərsiniz, kölgəli yaza bilərsiniz. Yəni, bu şəkildə müxtəlif effektlər vermək mümkündür. Sonra, text highlight color bölməsindən isə sənədi seçdiyiniz mətn fragmentinin fon rəngini dəyişə bilərsiniz. Yəni, bildiyiniz o markerlərdən falan istifadə edir. Sizə lazımi yerləri oxuyub işarələyəndə həmin markerin gördüyü işi görəcək. Ondan sonra, bir də font color bölməsindən isə şriftin rəngini dəyişə bilərsiniz. Yəni, burada seçim də olduqca çoxdur. Deməli, uşaqlar, bunlar font üzərində olan əmrlər oldu. Amma təbii ki, bununla da bitmir font üzərində olan əmrlər. Çünki bu əmrlərin davamı onun dialog pəncərəsində mövcuddur. Deməli, fontun dialog pəncərəsinə klaviaturadan keçid etmək üçün Ctrl-T qısa yolundan istifadə edilir. Nə üzərindən gəlsəm, bunu da görəcəksiniz. Ctrl-T. Deməli, Ctrl-D qısa yoluna klik eləsəm, font diyalog pəncərəsi açılır. Font diyalog pəncərəsində iki dənə pəncərə əlavəsi var. Biri font, biri də advance. Deməli, font hissəsindən nələr tənzimləyə bilərsiniz? Eyni qaydada şriftin növünü, sonra stilini, ölçüsünü təyin edə bilərsiniz. Amma indi deyəcəksiniz ki, müəllim, zaten bunu iş məsələn həmin fontun üzərində deyə bildi yaxı. Uşaqlar, burada bir fərq odur ki, siz bunları təyin etdikdən sonra set as default deyib, yəni bu parametrlər susmaya görə təyin edə bilərsiniz. Yəni set as default nə ilə dedik? Susmaya görə təyin etmək. Yəni susma vəziyyəti. Mən siz document bölməsindən, ya sadəcə bu sənədə və yaxud da o document bölməsindən bütöv sənədə bu parametrləri eyni anda tətbiq edə bilərsiniz. Sonra effect bölməsindən isə məsələn, structure, verilən mətn fragmentini zaten preview hissəsində görürsünüz. Üzərindən xətt çəkir, double structure, iki xətt çəkir, superscript qüvvətdə yazır, subscript indeksdə yazır. Bu superdən sabı belə fərqlənir uşaqlar. Super, yəni daha yüksəkdə olan gözündən baxsanız, super belə bir qüvvətdədir, subsa indeksdədir. Sonra uşaqlar, small caps var. Bu nə üçündür? Bütün belə deyim hərfləri böyüdür, amma ilk hərf hər zaman digərlərindən nisbətən böyük olur. Hal-hazırda bunların fərqini görmədiniz. Gərək mən elə bir mətn fraqmenti seçim ki, siz burada fərqi görə bilərsiniz. Məsələn, Word sözünü seçdim. Həm pəncərəyə keçid edirəm. Buna small caps deyəndə uşaqlar görürsünüz. Bütün hərflər böyük hərfdir. Sadəcə olaraq ilk hərf daha nisbətən digərlərindən böyük yazılır. Digərləri isə nisbətən ondan kiçik olur. Yəni, small caps ada doğrudan gəlir. Kiçildilmiş böyük hərflər. Sonra all caps bütün hərfləri eyni anda böyüdür. Hidden isə mətn fraqmentini gizlədir. Şöyle buradan hidden əmrini aktivləşdirsəm, buradan mətn fraqmenti, həmin o seçdiyim mətn fraqmenti gizlədilmiş olacaq. Bir dənə okey deməyi unutdum. Hidden deyim, okey desəm. Artıq Word sözünü siz burada görməyəcəksiniz. Yaxşı, bu gizlədən mətn fraqmenti necə görünür? Şurada gizlədən mətn fraqmentini görmək üçün paraqrafda show hide düyməsi var. Həmin düyməyə klik edəsəniz, gizlədən mətn fraqmenti burada öz əksini tapacaq. Məsələn, uşaqlar, bir sənəd açın. Hal-hazırda bu sənəddə heç nə görmürsünüz, düzdürmü? Düzdür. Ama bu sənəddə mətn var. Sadəcə olaraq bu mətn gizlədir. Sizə bu mətni necə göstərəcəm mən indi? Qırağdakı düymə basmaqla yuxarıda helpin altındakı. Aha, sağ ol. Show Fight düyməsinə klik edəcəm. Bu şəkildə uşaqlar.
Çoxunuz Çok hal-hazırda sağ bir olun lisans sınav Word'e geldiğiniz için çoxunuzun canı sıxılır, bilirəm. Yani biraz ben daha çok danışıram, siz daha az danışırsınız. Sadece bakmak mecburiyetine kalırsınız diye yorulursunuz. Hakikaten bu çok normaldir. Mesela ben tələbə olanda sizin yaşadığınız hissləri yaşamışam. Hakikaten dinleyebilmirdim bir yerden sonra, çok yorulurdum. Ama ki yani belli olanda da videolar kömüğüme çatırdı benim. Demek ki videolara hisse hisse bakırdım. Biraz bakırdım, biraz okuyordum, biraz pratik edirdim. Sonra növbəti dəfə yine eyni qaydada. Yani bir şekilde bunun öhdəsindən gelmeye çalışırdım. Ama ki yani ben bacarmışamsa siz de bacarabilirsiniz. Yani ben de sizi kim tələb olmuşum zaten bunu defalarla demişim. Yani bilirim sıkıcıdır, bilirim çətindir ama bir yerden sonra öğrenmek olur. Hızdaki Word hakikaten de sizin için lazımlı bir fen. Yaxşı uşaqlar. Yani ona göre istemiyorum ki pes eləyəsiniz. Zaten artık bu vaxta kadar gelmişsinizsə inanmıyorum ki ondan sonra da belə deyim vazgeçəsiniz. Yani bura kadar gelmişsinizsə buradan sonra da yaxşı devam edəcəyinə inanıram. Siz de inanın. Yaxşı. Aydın da fikirlerim. Çok sağ olun müəllim bu değerli sözlere göre. Siz sağ olun uşaqlar. Yani siz de Her çok şey değerlisiniz. aydındı. Siz de çok değerlisiniz hakikaten. İnşallah hamınızı canlı tanısaydım, bazılarınızı tanıyorum. Ama inşallah görüşürüz. İnşallah müəllim. Geçer uşaqlar, növbət istəyir. Deməli. İndi danışacağım. Sonunda hala bitirmemişim aslında. Sonra uşaqlar keçək Advanced bölməsinə. Advanced bölməsi isə daha çox şriftlərin, simvolların arasındakı boşluq məsafəsini təyin edir. Söhbət bitvarla verilən boşluqdan deyil, yəni simvolların özlərinin bir-birinə görə məsafəsini təyin edir. Skal miqyası təyin edir. Spacing simvolları arasındakı boşluq təyin edir. Bunu da hal-hazırda preview hissəsində zaten fərqini görəcəksiniz. Məsələn, fikir verirseniz, hal-hazırda simvolları daha aralı veya da daha kiçik yaza bilirik. Gördüyünüz kimi, skal miqyası kiçildim olduqca sıx yazıldı veya da miqyası ölçüm olduqca genişlenmiş yazılır. Yani bu dediğim kimi spacebarla verilen boşluk değil. Sadece simvolların birbirine göre mesafesini təyin eden bir emir. Sonra keçek paragraf hakkında danışmağa. Yine hemen kompüter zarifiye koyayım. Ben de bu kompüterimin dertleri bitmir. Hemen paragraf hakkında danışalım. Uşaqlar, paragraf ise abzıslarla bağlı parametreleri sazlamaq için istifadə edilir. Hemen birinci gerek danışaq. Birinci gördüğünüz bu əmr hakkında battles. Yani markerler olarak tercüme olunur ama yani daha aydın formada indi izah edeceğim ki neyindir. Bunlar abzısların karşısında xüsusi işareler koymak için nəzərdə tutulur. Məsələn, farklı bir neçə abzısı yazın. Bunlar ayrı-ayrı abzaslardır. Mesela ben bu abzasların battle sömürünü seçerek karşısına işareler əlavə edə bilərdim. Bunlar, bu əmrlər abzasların karşısına xüsusi işare əlavə etmək için. Sonra biz abzasları nömrəliyə bilərdik. Sonra abzasların nömrələnməsi bu number əmri vasitəsilə yerinə yetiriləcək və abzasları nömrəliyə bilərsiniz bu şəkildə təyin edilir. Sonra multilevel
maraqlıyıq. Yəni çox səviyyəli siyahı yaratmaq uşaqlar. Çox səviyyəli siyahı nədir? Bu konstitusiyada falan olur ha, 1, 1.1, 1.2, nə bilim, daha da uzanır. Bu tipli siyahılar çox səviyyəli siyahılardır. Məsələn, bu çox səviyyəli siyahını da necə yaradıram? Enter tab vasitəsilə yaradıram. Buradan da hətta sizin başqa tipdə olsun. Bu şəkildə məsələn info falan məsələn harfiyə. Nə bilim, sofist. Bu şəkildə uşaqlar gördüyünüz formada çox səviyyəli siyahlar yarada bilərik. Deməli, çox səviyyəli siyahı yaratmaq üçün də klaviaturadan Enter və Tab düymələrini sıxaraq bunu həyata keçiririk. Sonra abzasların soldan boşluq məsafəsini artırıb azalda bilirik. Bunun üçün ümumi silsirəm. Abzasların soldan boşluq məsafəsini bu şəkildə artırıb azalda bilirəm. Fikir verirseniz, abzasların soldan məsafəsini artırdım. Eyni zamanda decrease in vasitəsilə abzasların soldan boşluq məsafəsini azalda bilirəm. Sonra abzasların sort text deyərək sıralanmasını təyin edə bilərəm. Şunlar sıralanma da əksinlik azdan çoxa, descending isə çoxdan aza doğru sıralanma deməkdir. Sonra show hide düyməsi bayaq da dediyimiz kimi nə üçün istifadə edilir də? Görünməyən simvolların və yaxud da görünməyən gizlədilmiş mətn fraqmentinin göstərilməsi üçün. Sonra gəldik növbəti əmrimizə. Prosto bu gördüyünüz əmrləri praktik etmək üçün yeni bir sənət yaradaq. Deməli, hal-hazır ki mətn fraqmentimizə baxırsınız. Bu mətn fraqmentini seçdim. Deməli, uşaqlar, Alan Left mətn fraqmentini soldan düzləndirir. Bu zaman sol tərəf düz, sağ tərəf çıxıntılı olur. Qısa yolda Ctrl L-dir. Sonra Align Right ise sağ tərəfə düzləndirir. Baxın, sağ tərəf düz, sol tərəf nədir? Çıxıntılıdır. Qısa yol nə olar? Ctrl L. Uşaqlar, sonra mərkəzə düzləndirmə var. Bu zaman elə bil sağdan və soldan məsafələr, yəni kənar boşluqlar eyniləşir. Və belə deyim, bunun qısa yolu ise Ctrl Y'dir. Diyəcəksiniz ki, niyə digərləri uyğun oldu? Buna haqsızlıq oldu. Çünki biz Ctrl C-ni kopya üçün istifadə eləmişik. Sentez sözündə də birinci hərf olmasa da ikinci hərflə adlandırıblar. Ctrl D elə bil o sözün ikinci hərfindən adlandırıblar. Sonra justify ədalətli mənasına gəlir və yəni hər iki tərəfdən ədalətli şəkildə düzləndirir. Qısa yolda Ctrl yox. Yəni Ctrl J bu şəkildə istifadə edilir. Sonra uşaqlar, line and paragraph spacing. Yəni bu gördüyünüz əmr həm line sətirlər arasında, həm də paragraflar arasında, yəni abzaslar arasında boşluq məsafəsini təyin etmək üçün nəzərdə tutulur. Yaxşı, abzaslarla arası boşluq məsafə dedikdə nə başa düşürsünüz? Şunlar abzasların digərlərindən seçilməsi üçün biz ondan sonraya və yaxud da əvvələ məsafə atırıq. Məsələn, bu şəkildə boşluq məsafəsi ata bilərsiniz abzasın əvvəlinə və sonuna. Yəni belə abzasın əvvəlinə və sonuna boşluq məsafəsi artırmaq mümkündür. Sonra abzasın fon rəngini dəyişə bilərsiniz. Abzasın fon rəngini müxtəlif formada dəyişə bilərsiniz. Uşaqlar, bu əmri istəmirəm. Siz bayaq highlight color əmrindən qarışdırırsınız. Highlight color sadəcə sətirlər rəngidir. Baxın, fərqi görəcəksiniz. Hətta aralarındakı məsafəni artırın ki, daha yaxşı görəsiniz fərqi. Fikir verirsiniz, sadəcə sətirlər rəngidir. Amma deməli, gördüyünüz şeydin əmri isə sırf abzasın arxa fon rəngini dəyişmək üçün istifadə edilir. Sonra abzasın sərhədlərini təyin edə bilərsiniz. Border bölməsindən. Məsələn, abzasın müxtəlif sərhədlər verə bilərsiniz. Bu şəkildə fikir verdiyiniz kimi çərçivəyə aldım. Bir də burada üç tane maraqlı alt əmr var. Draw table. Məsələn, draw table əslində cədvəlin köməkçi tablarının içində yer alır. Amma gəlib home-a əlavə edilir. Heç gözləmədiyimiz bir əmrdir. Məsələn, home-da heç gözləmədiyimiz bir əmrdir. Məsələn, drop table cədvəl yaratmaq üçün çəkmək üçün istifadə edilən bir əmrdir. Yəni, bu şəkildə istifadə edilir. Sonra, view grid-lər cədvəlin tor xəttlərinin gizlədilib göstərilməsini təmin edən bir əmrdir. View grid-lər. Bir de borders and shading. Border and shading diyalog pəncərəsinə keçid edilir. Bu diyalog pəncərəsindən həm abzasın, həm səhifənin
kənar boşluqlarını müəyyən etmək, yəni kənar boşluqlarını da sərhədlərini, sərhəd xəttlərini təyin edib əlavə etmək mümkündür. Bunlar da olduğu paraqrafa xas əmrdir. Keçək paraqrafın dialoq pəncərəsinə. Paraqrafın dialoq pəncərəsindən uşaqlar çox sual düşürək sənə. İndi intensiv Uşaqlar, indi spacingin fərqi nədir? Bunları bilməlisiniz. Tələbələrin qarışdırdığı hissə. Uşaqlar, indi bölməsi, indi abzasının soldan və sağdan boşluq məsafəsini təyin edir. Elə left right deyəndə ağlınıza o gəlir də başqa bir şey gələ bilməz. Axı left neynir? Soldan boşluq məsafəsini təyin edir. Right sağdan boşluq məsafəsini təyin edir. Hal-hazırda preview hissəsindən bu fərqi görə bilərsiniz. Right isə sağdan boşluq məsafəsini təyin etmək üçün istifadə edilir mətn fraqmentinin. Sonra special bölməsi var uşaqlar. Special da olduqca maraqlıdır. Onu da izah edeyim. Baxın, special bölməsində 3 dənə əsas əmr var. Deməli, first line. First line ikisinin abzasınızda birinci sətrin qarşısına abzas boşluğu verir. Fikir verirsiniz, nə oldu? Nə baş verdi? Birinci sətrin qarşısına abzas boşluğu verildi. Baxın, fərqi görəcəksiniz. Abzasın qarşısında normalda İlk sətirdə abzas boşluğu olur. Axı, həmin abzas boşluğunu vermək üçün istifadə edir. Hanging əmri isə tərsinə birinci sətir olduğu kimi saxlayıb digər sətirlərə boşluq verir soldan. Ondan sonra keçək növbəti spacing bölməsinə. Uşaqlar, spacing bölməsində isə before after. Bu nə deməkdir? Yəni, abzasdan əvvələ, baxın, elə ön baxış panelində görürsünüz. Abzasdan əvvələ və abzasdan sonraya boşluq məsafəsinin verilməsi üçün nəzərdə tutulur. Line spacing isə sətirlər arası məsafəni təyin edir. Deməli, bunlar da olur paraqraf xas olan lazımlı əmrlə. Sonra start bölməsindən, şunlar start bölməsindən mətn seçilən mətn fraqmentinə müxtəlif stillər tətbiq edə bilərsiniz. Həm altdan xətt olsun, həm bu şəkildə bold olsun, normal, fərqli şriftə şriftlər tətbiq edib yaza bilərsiniz. Yəni, hətta şriftin rəngini də dəyişmək mümkündür. Bir də uşaqlar, burada maraqlı sizə lazım olan əmrlərdir. Yəni, illərdir gözünün qarşısında olub yenə görmədiyiniz əmrlərdən biridir. Biz çox vaxt da, belə deyim, mündəricat falan yaradırıq. Amma mündəricatı gedirik əlimizdən bir-bir yazırıq. Əslində siz Word-də başdan ilə sənədlərinizin başlığını, sənədinizin, belə deyim, bölmə başlıqlarını qeyd etsəniz, heç buna ehtiyac qalmaz. Məsələn, mən Word-ü artıq tanıdıram ki, bu heading 1-dir. Yəni, mənim əsas başlığımdır. Bu digər isə, deməli, heading 2 mənim alt başlığımdır. Yəni, artıq mən bunları Word-ə tanıtdım. Word artıq bilir ki, bu mənim sənədimin başlığıdır. Yəni, artıq mündəricət yaradanda Word bunu başa düşəcək ki, bu sənədin başlığıdır. Yəni, fikir versəniz, bu sənədə bu şəkildə başlıqları tanıdıram ki, Word bunu başa düşsün. Məsələn, belə. Sonra artıq mən mündəricət yaratmaq istəyəndə bunlar mənə kömək edir. Məsələn, mən gəlirəm, mündəricət yaratmaq istəyirəm. Mündəricət nəyə görə təyin olunur? Siz çox yaxşı bilirsiniz. Sənədinizin başlıqlarına görə, düzdürmü? Artıq Word sizin sənədin başlıqlarını tanıyır deyə mündəricət də çox rahat yarada bilər. Yəni, gördüyünüz kimi, artıq sən başlıqları tanıtmışsın. Əsas başlıq və onun alt başlıqları heading 1, digərlərini heading 2 olaraq tanıtmışsın. Və ona görə də Word çox rahat sənin üçün mündəricət yarada bilir. Çoxunuz indi indiyə qədər bu əziyyəti çəkdiyiniz üçün böyük ehtimal heyflənirsiniz o. Məsələn, sərbəst işdə, kurs işində falan. Hamınız gedir əlinizdən yazırdınız. Əslində bunu çox rahat kompüterdə etmək mümkündür. Hətta bu başlıqlar Word tanıdığı üçün sizə həmin başlıqlar çox sürətli formada da apara bilir. Gerçi bu referensiyiz növbəti dərsimizin mövzusudur. Bu heading əmrini izah edirdim deyə onu da göstərməli oldu. Sonra uşaqlar, find axtarış etmək üçün istifadə edilir sənəd daxilində. Qısa yolu kontrol F-dir və find əmrini aktivləşdirəndə qarşımıza çıxan pəncərəyə navigasiya pəncərəsi deyilir. Bəzən heç find olaraq soruşmursa deyil, navigasiya pəncərəsinə daxil olmaq üçün hansı qısa yoldan istifadə edilir. Sən üçün bilməlisən ki, navigasiya paneli find əmrindən sonra çıxır. Məntiqən, deməli, kontrol F-sanız, deməli, navigasiya paneli də görünmüş olacaq. Yəni, bu da işin məntiqi tərəfidir. Replace mətnindəki hər hansı bir sözün başqası ilə əvəz edilməsi üçündür. Məsələn, mən istəyirəm ki, burada nəyi dəyişirəm ki? Mən istəyirəm ki, bu texnologiya sözünü dəyişdirəm.
Texnologiya sözünün mesela mexanizm sözündən əvəz edilməsini istəyirəm. Bu şəkildə replaceable desəm, 13 dənə nəticə tapıb və 13 dənə nəticənin hamısını, hətta 14 dənə hamısını mexanizm sözündən əvəz etdi. Fikir verirsiniz, artıq o sözünün hamısını ilə əvəz edildi, mexanizm sözündən əvəz edildi. Sonra select all deyərək bütün sənədi seçə bilərsiniz. Select object deyərək sənəddəki obyektləri görə bilərsiniz, seçə bilərsiniz. Selection paint isə sənəddə məsələn nə qədər şəkil falan varsa bunları göstərmək üçün istifadə edilir. Çünkü hal-hazırda yazın ki, selection paint. Şu an selection hal-hazırda mənim sənədimdə şəkil yoxdur. Mən şəkil falan daxil etsəm, selection paint pəncərəsinə əlavə etdim. Həmin şəkil figurlar öz əksini tapacaq. İndi təzədən selection paint pəncərəsinə gəlsəm, artıq obyektin adı əks olunur və siz bu obyekti istəsəniz gizlədə bilərsiniz, sənəddən istəsəniz də öz yerində qalmasını təmin edə bilərsiniz. Deməli, bunlar da oldu bu şəkildə. Şunlar, home tabından da bu qədər. Əslində, insert-ü də keçməliyəm proqrama əsasən, amma yəni keçsəm də nə siz götürə bilməyəcəksiniz, nə də çatmayacaq. Ona görə insert artıq gələnlər keçədim. Bura qədər əsas odur keçdiyimi öyrənin, fail və home-u öyrənin. Yerdə qalanlarını da yavaş-yavaş keçəcək. File, Home, Insert ilə ən geniş öyrəndiyimiz, bir də layout ən geniş öyrəndiyimiz tablarda digər referens sistemi, Linksdir, Review'dur, View'dur, bunlar rahatdır. Əsas bu tabların öhdəsindən gəlsəniz, digərləri də çətin olmayacaq. Şəhər, dərsimiz bu qədər. Hər şey aydın mı? Bəli, müəllimə aydındır. Tamam. Bəli, çox sağ Bəli. olun. Siz sağ olun, uşaqlar. Gecəniz xeyirə qalsın. Özünüzə yaxşı baxın. Gecəniz Xeyirə xeyirə müəllimə, çox qalsın. sağ olun. Sağ olun, sağ olun. Sağ olun. Sağ olun.